Ama bir neçə dənə tövsiyə eləyəcəm sizə bu Rəcəb ayında. Bir neçə tövsiyə eləyəcəm, inşallah bunlara diqqətlə qulaq asın. Rəcəb ayı düzdür hazırlıq ayıdır Ramazan ayına. Mən bilirsiniz yoxsa yox, hədisdə var ki, Həzrəti Nuh gəmiyə kim mindi ya, xilas oldu o və yanındakıları. Haçan mindi? Rəcəb ayının birinci günü. Rəcəb ayı elə bir nicat gəmisidir. Səfinədir. Necə hədisdə var ha, Əhl-i Beyt səfinətun nəcadır, nicat gəmisidir. Rəcəb ayı bir gəmiyə bənzər. Yaxşı, kim o gəmiyə minməzsə buyursun. Xilas olarsınız. Çatdırarsınız ünvana, çatdırarsınız məkana. Qırağda qalan qırağda qalar. Amma düzdür hazırlıq ayıdır. Bu ay o qədər dəqiq, mühüm aylardan biridir ki, bu ayın özünə də hazırlaşın deyiblər. Hazırlığın özünə hazırlaşın deyirlər. O imtahan ki verməyə gedir ha universitetə bir nəfər. Düz deyim, bir gecə imtahan verməyə. O imtahandan da qalır bir sınaq imtahanları da olur da. Öz vindidən yoxlayırsan ki, imtahanı da keçə bilərəm yoxsa yox. Rəcəb ayda elə bir növ sınaqdır. Rəcəbdən qabaq ki, öncə günlər. Deyirlər, indidən bu günlərdə hazırlaşın. Özünüzdə nə yaradın, mən Rəcəb ayı gəlir, Rəcəb ayı gəlir. Bir ustad, o ustad da mühüm adamdır. O ustad Ayətullah Səadətpərvər onun tələbəsidir. Səadətpərvər də Əllamə Təbətəbayiyə gedir, çıxır onun Əllamə Təbətəbayi onun ustadı olub. Əllamə Təbətəbayinin ustadı Əllamə Qazidir, Qazidir. Qazi də ki, Ariflərin ustadıdır. Onun dilindən oxuyurdum. Qeyd etdim daha doğrusu. Deyir ki, ustad deyir ki, yaxşı olar ki, bir gün qabaq, Rəcəbdən bir gün qabaq, ya, biraz qabaq, bir gün qabaq. Bir qüsül alın. Nə qüsülü? Tövbə qüsülü. Bir ibadət var, onu eləyəcəksiniz. O da Peyğəmbər dedi ki, Zilqədə ayında dedi, Zilqədə ayının birinci bazar günü. Belə kim tövbə eləmişsə, belə tövbə eləsin. Düzdür, o gün xüsusi günüdür, amma belə günlərdə də eləmək olar bu ibadəti. Yaxşı? O alim deyirdi, o ibadət belədir. Tövbə qüsül alın. Bir. Sonra dəstə namazı üzə alın. İki. Kirikət, kirikət. İki dənə kirikət namaz qılın. Niyə də tövbə namaz qılırsınız? Hər rikətdə, Həmd surəsi 3 dəfə İxlas, Qul huvallah yəni. Bir dəfə Nas, bir dəfə Fələq. Yaxşı. Elə ki kirikət, bu kirikət namazı bitirdiniz 4 dənəni. İki rikət, kirikət qılırsınız amma. Sübh namazı kimi. Bitirdiniz 70 dəfə deyirsən Əstəğfurullah və Ətubu iləyk. Bu da qurtardı. Sonra bir dəfə deyirsən La havlə və la quvvətə illa billah. Bu da qurtardı. Axırda bir dənə duası var. İnşallah yaxşı olar bunu kəssələr. İnşallah yaz şəklinə salsalar. Ya əziz, ya qəffar. Ey əziz olan Allah, ey qəffar bağışlayan Allah. İğfirli zunubi, günahlarımı bağışla. Və zunubə cəmi'il müminin, bütün möminlərin günahlarını bağışla. Və müminat, möminə xanımların günahlarını bağışla. Fə innəhu la yəğfiruz zunub illa ənt. Günahı səndən başqa kim bağışlayar ki? Cavab gələr ki, tövbən qəbul oldu. Günahların bağışlandı. Yenidən başla həyata. Elə bir təzə doğuldun. İndi haqqın nastar öz yerində onu haqqını bağışlanmasını istəyən insanlarda. Yenidən başla həyatı var. Seyyid İbni Tavuz İqbalul Əmalda bu mövzunu gətirib. İqbalul Əmal kitabında. Seyyid İbni Tavuz. Deyir ki, nə olar bu namazı qılan insan? Aqibət bir xeyir gedər. İmanla dünyadan köçər. Hamı imana dünyadan köçməyəcək. Bu bir. İki. Qəbri nurani olar. Qəbr əzabı görməz. Üç. Valideynləri ondan razı qalar. Dörd. Ruzi genişlənər, artar. Beş. İndi ruzi yalnız maddi deyil, mənəvi və maddi ruzlar. Beş. Allah yalnız onu bağışlamaz. Həm zürriyyəsinə, həm məğfirət onun valideynlərinə nazil olar. Həm özünə, həm valideynlərinə. Altı, mələkül mot, ölüm mələyi canlı rahat alar.
rahat alır. Hələ başqa sözlər də var idi. Xülasə, Rəcəb ayına bir gün qalmış, tövbə qüssüdür və bu namaz. Ustad buyururdu, bu namazı qılın və bu tövbəni eləyin. Hazırlaşın. Rəcəb ayı gəlir. Daha sonra neyinim? Deyirdi, ikinci daha çox Rəcəb ayı 30 gün, 10 gündə nə? Şaban ayına 40 gün xüsusi müraqibət eləyin. Demirə 40 gündən sonra nə hiss eləyin? Çünki müraqibət ki, insan eləyir özündə, altdan 40 deyiblər. Xüsusi diqqət edirsən. 40 gün çox diqqətli olun. Məkruh da heç eləməyin. Həyat bölünsün, müstəhəb vacib, müstəhəb vacib. Yaxşı, bu öz yerində. Eləyə bilsin, neçə nəsini deyirəm də. Eləyə bilsin, özümə də deyirəm, sizə də deyirəm. Nəsibimiz olsun. Üçüncü, bir dənə dua var. Duayı nahiyi müqəddəsə. Həzrəti Hüseynlə bağlı duadır. Məfatihül Cinanda var. Google-da yazsa çıxar. Belə də xahiş eləyərəm mən, yazsınlar, qoysunlar o duanı, kim oxumaq sizə oxuyar. Heç olmasa ayda bir dəfə İmam Hüseynlə bağlı duadır. İmam Zaman deyib bu duanı. İmam Zaman naiblərindən birinə deyib, naib Şeyx Müfidə çatdırır, Şeyx Müfiddən də gəlib bizə çatıb. Həzrəti İmam Hüseynlə bağlı bir duadır. Nahiyyə-i Müqəddəsə. Oxusuz Rəcəb ayında oxuyun. Digər məsələ. Bu ayda ən mühüm sizin fikrinizcə əməl hansı əməldir? Bax, bu duanın sədaqəsi, bu ayın sədaqəsi var. Zikri var, duası var, istiğfarları var, orucları var, namazları var. Ən xüsusi hansıdır? Buyururlar, bu ayda ən mühüm ibadət. Demirəm, o birlər olmasın, onlar öz yerində. Ən mühüm istiğfardır. Əstəğfirullahları çox eləyim. Ən mühüm istiğfardır deyir. Oruza tutun ha inşallah. Mən Rəcəb ayında çox danışmışam maşallah. İndi elə yaz söz Rəcəb ayında neçədən çıxacaq. Tutun. Amma çox da yormayın da. Baxın görün, gördünüz 30 gün tutsuz, yorularsız, şövqsüz Ramazana daxil olmayın. Nə qədər tuta bilirsiniz tutun öz yerində. Savablığa çoxdur həqiqətən. Da Ramazan, Rəcəb ayında elə eləməyim ki, daha heç oruç tutmuyorsunuz. Xüsusilə də 4-cü günü, 5-ci günü, 6-cı günü hər həftənin. 4, 5, 6 Rəcəbdə tövsiyə olunub. Xüsusilə Rəcəb ayının 1-ci günü tövsiyə olunub. 27, baxın, Rəcəb ayı məbəs günü xüsusi tövsiyə olunub. Heç eləmə, yaxşı. Amma xüsusi tapışırılan ən mühüm məsələ istiğfarda Allahdan bağışlanmaq deməkdir. Hədis deyim sizə. Hədis budur. Bu, üləmanın sözü idi, ya, böyük alimlərin sözü idi, deyim. Hədisin amma deyirəm sizə. Peyğəmbər buyurur ki, Rəcəb ayı ümmətimin istiğfar ayıdır. Rəcəb ayı ümmətimin bağışlanma diləmə ayıdır. Üç dənə istiğfarla bağlı zikir deyirəm sizə. Bir ayda 100 dəfə. Bölərsiz də, 5 də, bir gündə 10 dənə deyərsiz, 5 dənə deyərsiz, ümumilikdə 100 dəfə Peyğəmbər buyurdu bu zikir deyin. Əstəğfirullah, əlləzi lə iləhə illə huvə, vəhdəh lə şərikə ləh, və ətubu iləh. Bu bir zikir. Sədəqə ilə bitir söz bu zikri. Allah deyir ki, mən də məğfirətlə bitirərəm. Sən sədəqə ilə qutar bu zikri, mən məğfirətlə qutararam. Sədəqə də xüsus tapışırılıb bu ayda. İkinci zikir, süb vaxtı və axşam vaxtı, əsrdən sonra deyirlər. Yəni, axşam da yazılmışdı bir yerdə oxudum, axşam vaxtı. 70 dəfə, 70 dəfə. Əstəğfirullah və ətub iləyik. Süb axşam, yəni 140. Əstəğfirullah və ətub iləyik. Əstəğfirullah və ətub iləyik. 70 dənə didin qutardın, əllərvi qaldırırsan səmaya. Deyirsən, Allahümmə, ixfirli və ətub iləyik. Üzür istəyirəm. Allahumma ixfirli və tub əleyyə. Allah bağışla məni, özüm mənə dönüş elə. Yaxşı, bu da bir məsələ. Üçüncü, buna deyim, min dəfə, bir ay ərzində, gün ərzində yox, min dəfə. Əstəğfirullah, zəlcəlali vəl ikram, min cəmiyyə zunub vəl asam. Bir yerdə yazılmışdı, əstəğfirullah əlləzi. Zəlcəlali vəl ikram min cəmi'i zunubi vəl asam. Allah, bütün günahlarımdan sənə sığınıram. Səndən bağışlama diləyirəm. Yaxşı. Və belə buyururlar. Bax, bu da yaxşı sözdür. İnşallah. Rəcəb ayıdır da. Yorulmuyun buna deyim sizə.
Buyururlar ki, ustad belə buyururdu, o alimlərdən biri buyururdu mənə. Deyirdi ki, Rəcəb ayının ikinci həftəsi ya üçüncü həftəsi. Hə, bax, axırlara yaxın, tutaq ki. Xanım Fatiməyə təvəssül eləyin. Və xanım Fatiməyə də təvəssül eləmək sizə ən yaxınlaşmaq mühüm yollardan biri Əmirül Möminindir. Xanım Zəhra Əmirül Mömin çox istəyir. Əmirül Mömin. Deyir, Əmirül Möminə də bir dənə hədiyyə verin. O dediyin qoydayım. Bir də Əminullah duasını oxuyun hədiyyəlini Əmirül Möminə. Yaxşı. Ondan sonra xanım Zəhraya təvəssül eləyin. Nə təvəssül eləyək? Təvəssül eləyin. Deyin, xanım, sən istə Allahdan. Mən bilim ki, bu yol ki gedirəm ilahi yolda, mənim ayaqlarımı büdrədən ən mühüm maniyə nədir? O hansı maniyədir ki, neçə ildir mən ibadət edirəm, amma əli yerimdə deyəm. Qabağa gedə bilmirəm. Nədir mənim maniyəm? Hərdən olur, insan görsən, hərdən fikir versən, yemək də yiyir, inkişaf yoxdur. İbadət edirsən, bəzi insanın görsən, inkişaf yoxdur. Bir şey yoxdur. Nədir bilmirəm? Maniyəm nədir onu bilmirəm. Təvəssül eləyin deyir. Təvəssül eləyəndən sonra maniyəviz nədir onu işarə eləyərlər sizə deyir inşallah. Bir yollarına. Gözün bir nəfər ustadın diliyinə. Görürsən bir dənə bir xütbəni yandırarsan elə sən axtardığın məsələ çıxdı. Ya bir dənə hadisə ilə. Ya müəyyən bir mənəvi yollarla. Mənəvi yollarla. Deyərlər sənə. Sənin maniyən nədir? Müşkülün nədir? Bilmirəm, danışmışam yoxsa yox sizə. O bir ruhani deyirdi. Deyirdi, mən elə Allah Allah eləyirdim ki, görəsən, nədir də mən necə eləyim də bu ilahi yolu gedim. Doğrudan da adam istəyən Allah kömək eləyir də. İnsan istəyən Allah kömək eləyir. Deyir, elə yatmışdım, biz yuxuda gördüm, bir seyyid gəldi, yaxınlaşdı. Mənə bir dənə açar verdi. Bir açarı götürdüm. Başa düşdüm ki, yuxuda nəsə mənə işarə var. Açar verdi. Açar nədir? Bağlı qapının açılmasıdır. Amma indi öz-özümə yenə düşünürəm ki, bu axı yarayacaq düzdə mənə. İndi açarım nədir? Açarım filan günahdan qaçmaqdır. Hansı günahdır? Açarım filan ibadətdir. Hansı ibadətdir? Açarım filan zikirdir. Hansı zikirdir? Açarım cəmiyyətə xidmətdir. Xüsus xidmət. Bilmirəm axı. Öz-özümə deyirəm, bu yarımçıq qaldı ki. Deyil, ey fikirləşirəm, görürsən nədir? Gün orta vaxtı idi, deyir, gəldim, deyir, bir yerdə namaz qıldım. Namazda, deyir, qılıb qutaran kimi. Deyir, üzümü çevirdim, deyir, 4-5 nəfər də arxamda var idi. Bir dənə də uşaq var idi, bir 8 yaşında. Dedim, onlara bir nəsə hədis deyim, dedi, bir dənə mənim sənə sözüm var. Dedim, buyur, uşaq. Dedim, belə bir şey eşitmişəm, bu düzdür. Dedim, nə? Deyir, eşitmişəm ki, deyirlər, cənnətin açarı namazdır. Deyir, uşağın sualı qaldı bir tərəfə, özüm qaldım kənarda ki, deyəsən, mənlə danışırlar artıq. 8 yaşında uşağın olsun, Allah bəzi vaxtlar adamı da neyin? O acizliyini də hiss elətdirir, sənə lazım olsa uşağınla dərs keçirəm. Ən böyük müşkül bu uşağın diliyinlə deyərim. Deyir, tutuldum qaldım, heç elə deyə bilmədim. Deyir, durdum, getdim, başladım araşdırmağa, görüm belə hədis var. Gəldim, gördüm, bir dənə hədis tapdım. Hədis budur. Hədis budur. Miftahul cənnə əssəlat. Cənnətin açarı namazdır. O yuxu, bu 8 yaşında uşağın sözü, bu hədis tamamladı ki, mənim müşkülüm namaz. Namazıma yaxşı diqqət eləməliyəm. Mənim kilidim səndim odur. Onu ilə açmalıyam bütün qapıları. Namazıma diqqət eləməliyəm, namazı vaxtında qılmalıyam, namazımdan yaxşı davranmalıyam, namazımı qəzaya verməməliyəm, namazıma xüsusi, xuzu, xuşu. Anladım ki, mənim bütün həyatımın kilidi bundadır. Gördünüz, kömək elədilər. Allah nasirdir. Nasir nədir? Kömək eləyən. Hərdən kömək eləmir, həmişə kömək eləyir. Amma kim ki əlini uzadır, ona kömək eləyir. Allahın rəhməti belə deyil, hərdən yağır, həmişə yağır. Sadəcə Rəcəbdə, Şabanda, Ramazanda biraz leysan olur. Yağış həmişə var. Yağış həmişə var.
Qo qəbul eləyənlərdə müşkül var. Səhradır, neynəsin yağış onun üçün? Səhra indi gileylənir, burada niyə, mənim ağışımda niyə ağac bitmir? Bulut da deyir, valla günah səndədir, səndə alınmır. Biri tikandı, tikan kimi böyüyür. Biri qızılgüldü, qızılgül kimi çıxır. Biri əkin sahəsidir, amma toxumu yoxdur. Oradan isə bitər. Biri şoranlıqdır. Yağış neynəsin, bulut neynəsin, bəşər. Neynəsinlər? Hə? Səni üçün, mən üçün, hər cür qapını açıblar. O təvəssül eləyəndən sonra xanım Zəhraya bir dənə deyin, bu qapı açılsın mənə ki, ən mühüm müşkülüm nədir o açılsın? Dedim də yolunuz sizə. Deməyə hamısı birdən-birə. Maniyə bəzi vaxtlar bir dənə deyil, 5-6 dənə maniyə var. Biz elə bilirik bir dənədir. Sonra birini desinlər də bu Rəcəbdə. Onu tapsın, həll eləsin, ikinci açılar. Amma o açar olacaq. İndi Rəcəb ayından bir dənə dua deyim sizə bir cümlə. Duaya baxın. İxfir lənə mə tə'ləm minna və mə lə nə'ləm. Bağışda o günahımızı ki, sən bilirsən, mən bilmirəm. Biz tövbə ilə nə deyirik? Allah filan günahı bağışla, filan günahı bağışla. Bəzi günahlar qalıb baxın, mən bilmirəm. Maniyələr qalıb baxın, mən bilmirəm. Rəcəb ayının duasına var. İxfir lənə, bağışda. Mə tə'ləm minna. Sən bilirsən. Və mə la nə'ləm. Mən bilmirəm. Mən bilmirəm nədir. Hamısa qaşaya bilirsin. Xülasə, Rəcəb ayının ən mühüm ibadəti istiğfardır. Çox istiğfar. İstiğfarlar dedim sizə 3 dənə. Və xüsusi də bir dənə xanım Zəhra ilə bağlı təvəssül dedim sizə inşallah. Allah özü bu ayda əlimizdən tutsun. Allah günahlarımızdan əffü qələm çəksin. Velhamdülillah Rabbil aləmin. Allahümme inna nəsəluka və nədəuk. Bismikəl əzizil əğzəm. Əl-əcəllil əkrəm.